Bugünkü dərsimizdə biz Cisco IOS-la tanış olacağıq, Internet Working Operating System. Əvvəlcə, operating system deyəndə nə başa düşürsünüz, onu bilmək istəyirəm. Əməliyyat sistemi, nə başa düşürsünüz, yəni nədir bu? Yəni, hamı bilir də, bilmirsiniz əməliyyat sistemi. Məsələn, IOS, hamı IOS deyəndə ən azından şey də, iPhone-un əməliyyat sistemini bilirsiniz. OS, ümumiyyətcə, əməliyyat sistemi, bütün avadanlıqlarda, bütün məsələn, Windows, bizim istifadə elədiklərimiz nədir? Windows əməliyyat sistemi, Linux əməliyyat sistemi var, sonra Android əməliyyat sistemi, Apple-ın özünün macOS şey, əməliyyat sistemi, Cisco-nda özünün əməliyyat sistemi var. Yəni, bütün avadanlıq işləmək üçün onun üzərində hansı əməliyyat sistemi durmalıdır ki, virtual olaraq onu işlədə bilsin. Yəni, məntiqi funksiyası. Yəni, fiziki avadanlıq, fiziki olaraq avadanlıq var. Və fiziki avadanlığı necəsə işlətmək lazımdır. Ona görə onun işləməsi üçün içərisində onun əməliyyat sistemi yazılır. Əməliyyat sistemi, biz bugünkü dərsimizdə də bu Cisco-nun əməliyyat sistemində və orada istifadə olunan komandalardan danışacağıq. Necə işləyirik biz həmin əməliyyat sistemində. Routerin arası, müəyyən konfigurasiyalar və konfigurasiyaların yaddaşda saxlanılması. Onlar haqqında məlumatımız oldu. Yəni, irəlidə biz haradasa 3 dərs bu iOS haqqında təzə məlumatlar öyrənəcəyik. Aha, router, ümumiyyətcə biz demişdik, hansı layerdə işləyən avadanlıqdır? Yəni, hansı layerin daha çox? Network layer, əsasən network layerin. Aha, IP adreslərlə işləyir və IP adresləri root eləyir bir şəbəkədən digər şəbəkəyə. Biz öyrəndik IP adresləri, şəbəkələr arasındakı fərqi öyrəndik ki, necə ola bilər ki, fərqli şəbəkələr bir-birinə əlaqə saxlasın. Fərqli şəbəkələr bir-birinə əlaqə saxlamaq üçün nə lazımdır olaraq? Default gateway. Default gateway də routerin üzərində olan IP adresdir. Demişdik də bunu sizə. Dərslərin hansındasa məncə demişdim. Bunu deməmişdim, sən indi demiş oğlum da. Default gateway. Gateway qapı mənası verir də, yəni darvaza qapı deməkdir. Default gateway, yəni daimi qapı, yəni default. Default nə demək? Bizim dildə var o söz. Default demək. Qapıdan da. Standart. Standart, aha. Əsas, nə bilim, standart da o qədər ifadələnmir də o sözü. Standart da bizim söz deyil. Routerin IOS-u haqqında indi biz danışacaq. Əvvəlcə, bunların vizual görüntüsünə baxaq. Vizual olaraq siz görmüşsünüz də burada bizim switchləri, routerları. Yəni, neçə dərsdə görürsünüz də. Mən də sizə... Qarım olar. Baxın, bu gördüyünüz switchdir, Cisco-nun. 2950 katalist switch. Bu switchin üzərində 24 dənə, 24 yox, daha doğrusu 26 dənə Ethernet portu var. Və bu portlar fast Ethernet və yaxud gigabit Ethernet ola bilər və yaxud SFP modulu ola bilər. Mən sizə göstərmişdim. Hansı ki, SFP modulu nə işə yarayırdı? Fiber optik siqnalları elektrik siqnalına çevirmək üçün idi. Və belə bir şey idi da modul. Biz bu modulu burada açıq olmalı. Biz bu modulu switchə taxırdıq. SFP modulu portuna taxırdıq. Və orada optik kabeli birbaşa bu avadanlığa taxıb switchə optik siqnalları elektrik siqnallarına çevirirdik. Bu switchin əsas portları, Ethernet portları gördüyünüz kimi. Bu da switchin arxa tərəfinə baxsanız, burada görə bilərsiniz konsol girişi var. Bu konsol girişi, mən demişdim, COM portda, nəyəsə konfigurasiya eləmək üçün biz istifadə edəcəyik. Burada hansı kabel istifadə olunurdu konsolda? Rolled kabel demişdik də, rolled kabel istifadə olunurdu. Biz bu portdan kompüterin RS-232 portuna qoşub bu avadanlığı konfigurasiya eləyə bilərik. Bu dərs bana eləməyəcəyik. Gələn dərslərdə biz bu real avadanlıqla işləyəcəyik. Hələlik, yəni bu vizual olaraq tanış olaq bunlarla. Bir də burada indi şəkillərdə baxaq. Bu tövbə mən çıxardım, o tövbə da göstərim. Mən yaxşı sizə. Baxın, bu Cisco router. Gördüyünüz kimi, bunun üzərində switch qədər çoxlu portlar yoxdur. Sadəcə olaraq bunun bir dənə Ethernet portu var. Yəni, 2 ola bilər, 4 ola bilər, fərqi yoxdur. Yəni, routerların üzərində yəni, portlar o qədər böyük əhəmiyyət daşımır portların çox olmalı. Necə? Yəni, bu, digər portlar dedim. Bu, konsol portudur, konfigurasiya eləmək üçün. Bu da AUX portudur, bu da yenə konfigurasiya eləmək üçün portlardan biridir. Yandırıb söndürmək üçün switchdən fərqli olaraq bunlarda knopkası var, yandırıb söndürməyə.
Switch'de yani yoktu böyle bir şey, routerlarda var ancak. Bir de bunların üzerinde bakın modul takmak için yerler var. Burada iki tane, bir tane modul takılıb bura. Böyle serial moduldu bu. Burada istesek mesela switch modulu takmak var, burasını switch kimi işletmeye var. Mesela 16 portluk bir tane switch eləməyə var buranın, 8 portluk vs. Sonra mesela bu modul yeri bakın boşdur. Burada hiç ne takılmıyor, kapağı var. Buranın bir kapağı yoktu, diğer router'da var, şimdi onu da çıkartmak istemiyorum, vaxtımız çok gelir. Yani bu vizual olarak avadanlıqlar yani bu cürdür. Biz bunları ileride koşulluq konfigurasiyada eləyəcəyik. Yani burada şekillerde de görürsünüz ki, bakın hala SFP modul bu şekilde var. Bakın bu hissəyə. Burada SFP modul yeridir və yaxud gigabit portdur, gördüyünüz kimi. SFP modula dediğimiz kimi nə taxılır? Bu SFP avadanlıqları taxılır ki, birbaşa optik kabel qoşulur switchə və onu çevirir optik signalları elektrik signallarına. Cisco router. Bunlarla tanış olduq. Router açılanda nə baş verir? Bu əməliyyat sistemi biz demişdik. Əməliyyat sistemi kompüterin harasında olur əməliyyat sistemi? Hard diskində. Düz deyil, hard diskdə. HDD de kısa formada deyirik ona. Bu routerin əməliyyat sistemi isə olur flash yaddaşda. Flash. Yəni həmin yaddaşa flash deyirlər. O hard diskin funksiyasını yerinə yetirir. Necə ki kompüterdə sən əməliyyat sistemi yazırsan hard diskə, oraya da əməliyyat sistemi yazırsan flash'a. Router açılanda ilk növbədə post prosesi gedir. Buna deyirlər power on self test. Power on self test, enerjinin test olunması, yani öz üzərində enerjinin necə gəlməyini test edir. Yani bütün yerlere enerji normal çatır mı, eğer haradasa problem varsa yani o router açılmayacak, yani problem çıxmasın diye. İlk növbədə post olur. Bu Windows'da da görmüşsünüz, kompüter aslında birinci qara ekran gəlir, düzdür. Ona belə post screen, post, yani power on self test. Əvvəlcə kompüterin də öz, belə deyək də, ana platası özünü yoxlayır ki, elektrik her bir yere normal çatırmı, yani her şey qaydasındadır mı? Ondan sonra ne açılır? Kompüterde BIOS açılır, düzdür. BIOS da müəyyən edir ki, kompüter necə açılsın. Burada da BIOS'a uyğun olarak belə deyək, bootstrap menü açılır. Post gelenden sonra bootstrap gəlir. Və orada da routerin hansı sıranın açılması göstərilir. Yəni, router açılır, ilk növbədə flashdan gedir, əməliyyat sistemini yükləyir. Və flashdan əməliyyat sistemini yükləyəndən sonra konfigurasiya failinə baxır. Konfigurasiya faili varsa onu da yükləyir, elə açılır router. İndi bunlar haqqında gələn dərsdə biraz daha geniş məlumat verəcəm. İndi biraz irəlidə bəzi konfigurasiyalarda bunlar lazım olacaq bizə. Setup mode, command line interface. Ən yaxşısı bunu keçək, konfigurasiyalarla göstərək. Yani bu paket tracer proqramını mən sizə verəcəm, yazarsınız, o şeyin içərisində də atacağım. Google Drive'da. Paket tracer programı hamı ustanıb gelə bilir də kompüterə, yəqin ki problem olmaz. Burada gördüyünüz kimi müəyyən avadanlıqlar var aşağıda. Routerlar var, məsələn burada vursa switchlər var. Burada hansılar kabellər var, hansı kabellə hansı qoşulacaq. Məsələn router götürürəm mən bir dənə. 2811. Router qoyuram bura. Yəni router burada gördüyünüz avadanlıqda. Modelləridir, 28-11, 29-11, 26-21, məsələn buradakı 26-21'dir buradakı router. Bu, yəni təzəsi çıxdıqca nömrələri dəyişir, yəni bunların dəstəklədiyi protokollar dəyişir, məsələn gücü, RAM-ı az olur, çox olur, belə də yəni fərq edir birbirine. Necə ki kompüterlər fərqlənmir, Core i5, Core i7, RAM 8 olsun, 16 olsun, belə bunlarla fərqlənir. Bunlar da yəni eyni ilə yəni avadanlıqlar o formada işləyirlər. Bu gördüyümüz Cisco router. Bir dənə Cisco router qoyuram bura. Və bir dənə də host qoyuram bura. Yəni burada dəyişdikcə görə bilirik. End device-lara baxaraq burada hostlar var, qoyuram bura. Sonra kabellərə gəlirəm. Routerlə host bir-birinə hansı kabellə qoşulurdu? Cross kabel. Cross kabel. Ha, cross kabel. Qoyuram bunun üstünə fast ethernet-dən, qoşuram bunun fast ethernet-inə. Qoşuldu. Bəs router-la ilə qoşulur? Cross-la qoşulur o da. Cross kabel götürdüm, qoşdum bura. Kabellərin hansının nə olduğu üçün baxın üstünə gəlirsiniz copper straight, copper cross, fiber və s. Görə bilərsiniz burada. İndi konfiqurasiya məsələsinə gəlir. Router üzerinde biz vuranda burada açılır bir başa ve command line interface'e gedirik. Command line interface'de bizde
router açılanda için əvvəldən. Baxın, burada router yandırıb söndürmək üçün knopkası da var, necə ki bizim real router da var. Burada həmin modul yerləri var. Biz bu modul yerlərinə burada göstərilən modullardan yerləşdirə bilərik. Məsələn, router söndürmək lazımdır əvvəldə. Yaşıl olanda yanır bura, qara olanda sönür. Hər hansı məsələn söndürüb biz bir router qoya bilərik üzərinə. Təxminən mən demişdim Ethernet də qoya bilərik. Ethernet portları. Məsələn bura yerləşdirdim. Bu switch portları oldu routerin üzərində və bunları biz switch kimi istifadə edə bilərik bu portlardan. Və yaxud nə bilim bura cover də var burada. Məsələn qapı bağlaya bilərik ki toz da olmasın içəriyə. Yəni bu bu routerin buralarını da qapaqlarını bağlayaq. Belə bir routerimiz var bizim. Routerimizi yandırıb command line interfeysində burada DSL-lə başlayır router açılmağa. Yəni burada post prosesi gedir, boot prosesi gedir. Ondan sonra flash-dan əməliyyat sistemini yükləyir. Əməliyyat sistemini yüklədi router. Yükləyəndən sonra bizə soruşur ki continue with configuration dialog. Configuration dialog o deməkdir ki, əgər mən bununla davam eləsəm məndən soruşacaq portu necə nastrok edin, portu IP ver, portu shutdown ver, no shutdown ver, falan filan. Yəni sualla gedir da orada. Bu hissəni biz adətən skip edib keçəcəyik. Yəni bu configuration-dan istifadə eləməyəcəyik. Bu sual bizə gələndə biz bura yazırıq no və enter-i vururuq. Biz routerin içərisində enter-i vurandan sonra gəlirik routerin moduna. Qabağında gördüyünüz kimi bir dənə böyük işarəsi olan bir moda gəldik. Bu moda deyirlər user executive mod. User executive, mən adını yazdım buraya da belə. Yapamıyorum. User executive mod deyirlər. Bu modda biz routerdə çox işlər görə bilmirik. Routerdə əgər sən nəsə konfigurasiya eləmək istəyirsən, sən komanda yadından çıxıbsan, sən routerdə sual işarəsi yazmaqla router sənə kömək eləyə bilər. Baxın, mən burada sual işarəsi yazıram, burada altda hansı komandalar yaza bilərəm, onlar çıxır mənim üçün. Sual qoyan kimi, yəni bu komandalar göstərir aşağıda. Yəni, daha görə hansı komandalar var burada? Connect var, nəyəsə qoşulmaq, disable söndürmək, disconnect, enable yandırmaq. İndi bu enable-a gələcəyik. Harasa ping eləmək, telneti davam eləmək, telnet eləmək və s. Yəni bunlar user modunda olan qısa komandalardır. Bu user modunda biz elədiyimiz şeylər routerin heç bir şeyinə təsir eləmir. Yəni routerda heç nəyi edit eləyə bilmir yanına. Yəni ancaq sən ping eləyirsən, nəyisə edit eləmirsən ki, dəyişdirmirsən də, yoxlayırsan ki, buradan əlaqə var yoxsa yox. Və yaxud nə bilim logout eləyirsən, resume eləyirsən, məsələn routerdan çıxırsan, girirsən, yəni heç nəyi dəyişmirsən sən routerda. Ancaq baxmaq üçün də, hətta tam baxmağa da icazə vermir. Yəni bu modda hər şeyə tam baxa bilmirsən. Show komandası, məsəl üçün burada işləmir, indi irəli deyəcəm show komandası nə üçündür. Mən enable yazıram, enable, burada DS düşür routerin qabağına gördüyünüz kimi, DS moduna keçir. Bu modda biz daha çox konfigurasiyalar ilə verir. Baxın, yenə sual işarəsi qoyuram. Daha çox komandalar çıxdı burada gördüyünüz kimi. Auto, clear, clock və s. Hətta show komandası. Biz bu modda routerin bütün konfigurasiyalarına baxa bilərik. Routerda nə konfigurasiyalar var, routerda nəyi dəyişilib, nə olub. Yenə də heç bir dəyişiklik eləmirik. Ancaq saatı falan dəyişə bilərik də. Saatı dəyişərik, flash-in içinə baxarıq. Əməliyyat sistemi varmı, yoxmu, hansı əməliyyat sistemi və s. Bu sadə dəyişmək haqqında gəl məsələn show komandasından bir şey göstərək. Məsələn yazıram show clock. Sadə göstər deyirəm routera. Show clock deyirəm göstərir mənə martın 1 1993-cü il. Yəni bu sadə dəyişmək olur enable modunda. Yəni buna deyirlər privilege mod. Yəni DSD modda privilege mod deyirlər. Deməli biz burada sadə dəyişmək üçün yazırıq clock. Bir də yox. Məsələn clock yazdım, indi saat dəyişmək istəyirəm. Bu clockdan sonra nə yazacağımı bilmirəm və yadımdan çıxıb komanda. Sual işarəsi yazıram, mənə çıxardır ki set komandası yaz. Clockdan sonra set gələ bilər. Yazıram set. Clock set. Yenə davamını bilmirəm komandanın. Yenə sual işarəsi yazıram, göstərir saat, dəqiqə, saniyə yaz. Saat neçədir indi? 19:34 saniyədir. Sonra yenə sual qoyuram ki, indi nə yazım?
Yazıb mos, ayı yaz. Hansı aydındır? Martdır, elə. Bu hərflərlə yazırıq. Mart, sonra yenə sual işarəsi qoyuram. Martın neçəsidir? İndi onu yazmalıyam. 16-sı. 16-sı və ili yazıram ən sonda il. 2017. 2041. 2017. Ha, yenə sual işarəsi qoyuram. Baxaq. 2017 tam var. Sual işarəsi qoyuram. Burada CR görürük axırda. Bu CR deməkdir ki, komanda bitdi. Yəni bundan sonra heç nə yoxdur. Komandanı biz bitirəndən sonra enter düyməsini basırıq. Saatı artıq biz quraşdırmış olduq routerin üzərində. Yenə yazsaq show clock. Show clock yazıram. Saatı görə bilərəm. 19.34 martın 16 2017-ci il. Biz routerin saatını bu yolla dəyişə bilərik. Burada ondan başqa da dediyim kimi show komandasına biz baxdıq. Amma bundan daha üstün mod var ki, biz orada istədiyimiz dəyişiklikləri router üçün eləyə bilərik. Ona deyirlər global configuration mod. O moda keçmək üçün biz yazırıq configure terminal. Configure terminal yazıb, enter vuranda görəm, özü burada config yazan bir moda keçdi. Bayaq DS idi, məsələn, böyük işarəsi idi. İndi isə config modunda bu. Ona deyirlər global configuration mod. Bu konfigurasiya modunda biz nə eləsək, hamısı ümumi routera təsir eləyir. Deməli, biz routera iki növədə nə edə bilərik? Ad verə bilərik routera. Routera ad vermək üçün yazırıq. Hostname. Məsələn, R01. Enter vururuq. Routera ad verdik. R01. Global configuration modundayıq. Bundan başqa, biz routera girəndə bizdən heç bir parol istəməli. Düzdür. Parol qoya bilərik. Məsələn, enable komandasını yazmaq üçün parol qoya bilərik. Baxın, burada biz enable yazdıq. Ama enable. Enable yazdıq, çeşdi DS moduna. Düzdür. Biz o həmin komanda üçün parol qoya bilərik. Yazırıq enable password məsəl üçün Cisco. Enable password Cisco deməkdir ki, enable-a girmək üçün parol budur. Cisco. Yəni Cisco-nu dəyişib nə öyrəniz istəyir qoya bilərsiniz, öz adınızı qoyun, nə istəyirsiniz qoya bilərsiniz. Enable password Cisco deyirik. Bu parolu qoymuş olduq. Ondan başqa biz routera girəndə banner qoya bilərik ki, məsələn, router açılanda bizə çıxsın ki, məsələn, salamlama kimi, nəsə kimi bir şey də. Ora biz, tutaq ki, biz konfigurasiya elədik bu routeri və istəyirik ki, bizdən sonra kimsə girsə, baxsın ki, məsələn, zaal konfigurasiya eləyib axırıncı dəfə. Biz belə bir şey eləyə bilərik burada. Məsələn, yaza bilərik. Banner mod. Bu deməkdir ki, banner message of the day deməkdir mod. Message of the day, günün mesajı. Banner mod yazırıq və bir dənə dırnaq açırıq. Yazırıq məsəl üçün Zaur config etdi 16 mart 2017 və DS-lə şeylə bağlayırıq bunu, həmin dırnaq işarəsi ilə. Enter vururuq. Bu bizə nə zaman görünəcək? Baxaq, çıxaq təmiz routerin içərisindən. Çıxmaq üçün exit komandasından istifadə edirik. Yəni, əvvəlki menüyə qayıtmaq üçün. Yenə exit yazırıq, yenə çıxdıq. Təmiz routerdən çıxdıq biz. Routerə təzədən girmək üçün biz baxın nə çıxardır bizə. Zaur config etdi 16 mart 2017. Yəni bu bir məlumat xarakteridir ki, kimsə nəsə iş görübsə, onu orada öz üçün qeydiyyat apara bilər ki, başqa adam girəndə bilsin ki, sonuncu dəfə burada kim iş görüb. Ha, indi biz enable yazanda baxaq görək nə olacaq. Enable yazıram. Enter vururam, password istəyir. Enable-a biz nə password qoymuşduq? Cisco. Cisco yazırıq. Yəni ola bilər burada görünmür passwordun yazılmağı. Bu da Cisco-nun özünün bir xüsusiyyətidir ki, passwordun yazılmağı görünmür, amma yazılır. Yəni siz yazırsınız, orada ulduzlar falan heç nə göstərmir də. Amma password yazdı. Biz keçdik enable moduna. Enable modunda sonra biz nə deyirdik? Configure terminal yazırdıq. Bir də belə bir şey var. Tab komandası var. Tab knopkası var klaviaturanın üzərində. Əgər komandanı yazdıq. Məsələn, komandanı yarıya kimi yazdım. Conf yazdım tutaq ki. Sual işarəsi qoyuram. Conf-lə başlayan bir dənə configure sözü var. Düzdür? Əgər bir dənə o söz varsa, mən tabı vuranda öz mənim ağzına tamamlayır həmin sözü. Əgər məsələn con yazıram, tutaq ki, konfigur yox, tutaq ki, belə yazıram. Con yazıram və tabı vururam, tamamlanır mənim üçün. O deməkdir ki, bununla başlayan bir neçə söz ola bilər. Sual işarəsi qoyub baxıram. Konfigur var, connect var. Ona görə də con tamamlanmır mənim. Əgər ondan sonra heç nə yoxdursa, onda tamamlayır komandanı. Conf yazıram, tabı vururam, konfigur. Terminal, T yazıram, sual işarəsi qoyuram. Baxın, bir dənə terminal sözü var.
T yazıram, tabu vururam, terminal tamamladı. Bundan başqa biz bu configure terminal komandasını belə də yaza bilərik. Conf T də yazıb qoşulacağı. Çünki conf ilə başlayan bir dənə configure var, T ilə də başlayan bir dənə terminal var. Özü başa düşür ki, sən onu yazmaq istəyirsən. Conf T yazdım, enter vurdum, keçdim yəni global configuration moda. Tabu basmadı, yəni basmasan, yəni bassan tamamlayacaq. Basmasan da olar ki, yəni dəqiq bilirsənsə elə olursa tabu vurub keçəcəksən. Bir də belə bir şey deyim. Router'ın üzerinde siz birden mesela saf komanda yazsanız, tutaq ki, mesela böyle bir şey yazdım, tabu vursanız bu translating edilir, yani 1-2 dakika çeşir, bu vaxt aparır. Ona level eləmək için Ctrl-Shift-6 düyməsini basırsınız. Ctrl-Shift-6, rəqəm də 6. Ctrl-Shift-6. Ctrl-C yaramır burada. Ctrl-Shift-6. Üçün bir yerdə kombinasiya basırsınız. Hər an basmasanız, baxın, translating uzun müddət gedir də bir neçə dəqiqə bezdirəcək. Gələk gözləyəsiniz, o tamamlansın, ondan sonra işinizi görəsiniz. Ctrl-Shift-6. Və yaxud onun ümumiyyətcə çıxmaması üçün Global Configuration modunda, Configure Terminal modunda yazırsınız No IP Domain Lookup. No IP domain lookup da yaza bilərsiniz. Elə olan halda artıq siz nə yazsanız da burada sizin yazdıqlarınız problem olmayacaq da. Səhv oldu, girməyəcək. İndi no IP domain lookup nə deməkdir? Mən onu gəlin dəstəyəcəm sizə. Bir dəfə yazsanız, hə, özü bəs eləyir. Bu necənin dəst bunun haqqında danışasıyam. Bu çox vaxt aparmasın. Amma bunu sadəcə ona görə dedim ki, çox adamda problem çıxır evdə. Məsələn, yazır, görür, bezir də səhv komanda yazanda. Birinci dəfə olduğuna görə ola bilər ki, səhv komandaları çox yazarsın. Ona görə bunu indidən deyirəm sizə. Keçək yenə qayıdaq mövzumuza. Configure terminalda Global Configuration moddaydıq biz. Biz geri qayıtdıq User Executive moda. Show Running Config eləyə bilərik. Show Running Config nə deməkdir? Show Running Config routerin üzərində olan bütün konfigurasiyaları göstərir. Running Config, yəni hal-hazırda nə edirsənsə onu göstərir. RAM-da olan informasiya. RAM bilirsiniz nədir? RAM kompüterlərdə də var, düzdür, əməli yaddaşdır. Yəni, mən məsələn, Word açıb yazı yazıramsa, tutaq ki, məsələn, Word-də hansısa bir iş görürəmsə və onu save eləməmişəmsə, kompüter sönüb yanında o silinir, düzdür? Çünki niyə? O RAM-da gedən prosesidir. Mən onu harada saxlamalıydım? Hard diskdə saxlamalıydım. Burada da RAM-da gedən proses, mən indi konfigurasiyaları eləyirəm, bunlar RAM-dadır. Mən router söndürüb yandırsam, bu router-a ad qoymuşam, paralel qoymuşam, hamısı silinib gedəcək. O həmin konfigurasiyalara baxmaq üçün biz show running config deyirik. Show running config yazıb mən enter vururam. Baxaq. Enable password Cisco. Komandanı yazmışam, burada mənə göstərir. Enable password qoymuşam. Hostname R01 router-a ad vermişəm. İndi fast internetləri hələ ki konfigurasiya eləməmişik. Banner mod yazmışıq. Zaur config etdi. Bu da burada qalıb. Belə router-da bu konfigurasiyalara biz baxdıq. Sonra nə eləyəcəyik? Məsəl üçün, baxaq görə bugünkü dərsə aid başqa nə var, çox qabağa getməyim. Aha. Aha. Bunlardan istifadə edə bilərsiniz. Ctrl A əvvələ çəkir, Ctrl E axıra çəkir və s. Yəni bunları oxuyub özü üçün istifadə edə bilərsiniz. Bunlar haqqında danışmayacağam. Sadəcə işi rahatlaşdırmaq üçün olan kombinasiyalardır. Ctrl Z məsələn geri qayıtmaq bu hər yerdə istifadə olunur. Yəni tabu amma həmişə istifadə edəcəksiniz komandanı tamamlamaq üçün. Məsələn axıra kimi yazmayasınız. Həm də ki səhvsiz yazır da. Məsələn configure sözünü tutaq ki configure çaşıb yaza bilərsiniz. O sizin əvəzinizə conf yazıb tabu vuranda tamamlayacaq sözü. Hostname, banner, password. Banner, password, interface, description. Price it. Aha. Davam edək burada. Deməli, configure terminal yenə qoşduram. Mən host qoşmuşam bura, düzdür. Bu hostla routerin arasında bir Ethernet kabel var. Və mən bu fast Ethernet portunu konfigurasiya eləyə bilərəm. Fast Ethernet portunu konfigurasiya eləməmişdən qabaq. Ya əvvəlcə onu konfigurasiya eləyə sonra konfigurasiya eləyə bilərəm. Fast Ethernet portunu konfigurasiya eləmək üçün biz yazırıq interface Global Configuration modda gördüyünüz kimi interface Fast Ethernet 00 adı burada var. Görürsünüz göstərir. Fast Ethernet 00.
Enter vuruq, if moduna keçir. Buna deyirlər specific configuration mod. Burada elədiyin konfigurasiyalar ancaq bu fast üzərində 0-0-a təsir eləyəcək. Config if moduna keçəndən sonra biz bu interfeysə IP adres verə bilərik. IP adres vermək üçün yazırıq IP adres 192.168.1.1 subnet maskası da 255.255.255.0. Bu interfeysə mən artıq IP verdim. Və no shutdown deyirəm, bu interfeysi yandırıram. İnterfeys də adətən sönülü vəziyyətdədir, görürsünüz, qırmızı görünür. No shutdown deyirəm, enter vuram, yaşıl oldu. İnterfeys artıq işlək vəziyyətə düşdü. Burada da bizə updown mesajı çıxardır, yəni bu, buna deyirlər log mesajları. Log mesajı çıxardı və biz burada görürük ki, hansısa interfeys yandı və yaxud söndü. İstədiyiniz IP adresi, istədiyiniz maskadan verə bilərsiniz. İndi mən laptopa IP verəcəm. Laptopa hansı IP-ni verə bilərəm? Bu şəbəkədən verə bilərəm. 1-dən 254-ə kimi bir aralığı verə bilərəm. Hə, bir də bir şey deyim. İnterfeysin description-ını da yazmaq lazımdır. Şey, yəni problem olmasın sonra. Problem olanda biləsiniz ki, interfeys hara gedir. Məsələn, yazıram description laptop 0. Yəni izahatdır da bu şey interfeys haqqında izahat yazıram özüm üçün ki, sabah bilim ki bu laptop 0-a qoşuldu. Məsələn bu zarın kompüterinə qoşuldu, bu falan yerə qoşuldu və s. Laptop 0. Bu description-da yazdıq. Sonra buradan çıxıram. İndi laptopa da kompüter IP adres verim. Baxaq görə bunlar əlaqə olur mu aralarında. Bu IP adres vermək üçün biz laptopu açırıq. Burada IP configuration ilə birinci yer bura gəlirik və IP adres yazırıq. 192.168.1.10 IP-si yazıram. Maska 255.255.0. Default gateway router-ın IP-sini yazıram. 192.168.1.1. DNS lazım deyil, irəlidə lazım olacaq, onun haqqında danışarıq. Aha, domain adlarını IP-yə çevirmək üçün. Aha, IP verdi. İndi ping eləyək router-a, baxaq görə əlaqəmiz var yoxsa yox. Bu laptopda command prompt var burada. Biz yaza bilərik ping 192.168.1.1. Ping getdi, düzdür. Deməli router-la bizim aramızda əlaqə var. Router-dan da eləcə geriyə ping eləyə bilərəm mən məsələn. Buradan çıxıram, exit. Ping 192.168.1.10. Ping burada da router-da gələndə nida işarələrindən göstərir ki, ping getdi. Ping getməyəndə nöqtələr olur nidanın əvəzinə. Baxın, məsələn 1 0 1 məsəl üçün 15 yoxdur da, düzdür, heç verməyəm ki, 1-15-ə vururam, nöqtələr çıxır burada, nidaların, nida çıxanı deməli əlaqə var, nöqtələr çıxırsa əlaqə yoxdur. Sonra, indi router-də biz enable password verdik bayaq, düzdür, enable password verdik, telnet demişdik, bir funksiya var router-da, düzdür mü, telnetlə qoşulmaq üçün. Telneti konfigurasiya eləyə bilərik router-ın üzərində, baxın. Telnet konfigurasiya eləmək üçün nə edirik? Line VTI 0.4. Bu o deməkdir ki, 5 nəfər telnetlə qoşula bilər. 0.4 o deməkdir ki, 0, 1, 2, 3, 4, 5 nəfər. Məsələn, 0.1 verə bilərim, 2 nəfər qoşula bilər. 0 verə bilərim, cəmi 1 nəfər eyni zamanda qoşulur. Yəni, ikinci qoşulmaq istəyəndə xəttə olmayacaq. 0.4 defaultdur, ona görə 0.4 veririk. Line VTI 0.4 və password yazırıq. Password Cisco. Elə buna da Cisco verirəm ki, yaddan çıxmasına, qarşıqlar düşməsin. Bir də yazmalıyam login işləməsi üçün telnetin. Password login yazdım və çıxıram buradan. Exit. Exit. Baxıq, show running config-də görə indi nə görürük. Show running config. Hostname 01. Enable password Cisco. Fast Ethernet 00, description yazılıb laptop 0, gördüyümüz kimi. IP adres, nə IP-si vermişik, burada görürük onu. Duplex speed, bunlar avtomatikdədir. Banner mode yazmışıq. Line VTI 04, password Cisco, bir də login yazmışıq. Bu bizim sadə konfigurasiyalarımız. İndi, məsələn, show run eləyəndə biz enable-ın passwordunu görürük, düzdür. Biz dedik ki, bu enable modunda olan adamın hər şeyə dostluğu olmur. Məsələn, biz istəmirik ki, enable-da kimsə showrun eləyəndə öz passwordunu görsün orada. Enable-a nə yazılıb password. Onu gizlətmək üçün belə bir komanda var. Global configuration modu keçirik. Enable secret yazırıq. Bayaq enable password yazmışdır. Enable secret Cisco yazıram. İndi baxaq görək. Burada götürürüm, burada birinci silək passwordu sonra yaradaq. No enable
Password. Ha bir de deyim onda. Bir şey silmek için qabağına no yazmak kifayətdir burada. Məsələn enable password nə yazmışdıq? Daha yazmışdıq enable password Cisco, düzdür? Enable password Cisco. Biz bunun qabağına no enable password yazsa, enable passwordu siləcək. Təzədən enable secret Cisco verə bilərik. Enable passwordla enable secretin fərqi nədir? Baxaq. Show run. Baxın enable secret nə göstərir? Parol Cisco'da ama MD5 ile şifreleyip bunu, böyle bir şifreli bir şey çıxardı. Enable'ın passwordunu görebilir. Ama bu adam hala da internetin passwordunu görebilir. YMVTS04, password Cisco. Bunu da gizletmek mümkündür. Onu gizletmek için global configuration moda keçirik. Böyle bir komanda var. Service password encryption. Passwordları şifrele. Yani router'a ne kadar password versen hamısını şifreleyir. Enter vurdu. İndi yana baxaq, şoran eləyək. Şoran YMVTS04 password şifrələnmiş bir rəqəmlərdir qarşı. Bu telnetin də passwordunu şifrələdi. Aydındır. Telnet eləmək. İndi gəlin buradakı kompüterdən routera telnet eləyək. Baxaq görək necə alınır. Kompüterə qoşuluram. Command prompta girdirəm. Yazıram telnet 192.168.1.1. Router IP'si budur, düzdür. Telnet vurdum, User Access Verification istedi. Password yazıram Cisco. Enable yazıram, yine password istedim, onda password Cisco. Girdim ben routerin içerisine. Yok, telnet line VTI04 yazdı, password koyduk. Niye parolsuz ki? Yok, telnet de parolandı, SSH de parolandı. Sadece olarak telnet açıq test formatta gönderir, SSH şifreleyip gönderir. Routerin içərisində, artık burada biz routerin global configuration moduna da keçərik, hər şey eləyə bilərik, düzdür. Bu telnet biz demişdik, nə üçün lazımdır. Və indi routerin yanındayıq, düzdür, routerin içindən girib girə bilirik. Təşə router apardıq, qoyduq başqa bir yerə, uzaqdan qoşulmaq istədik, ama telnetdən biz istifadə eləyə bilərik. Çox uzağa qoydum burada. Aytarım geri. Sizin telnetin port nömrəsi lazım olur burada? Yox, hələ ki yox, irəldə lazım olacaq. SSH keçəcəyik, o bugünkü dərsdə biraz ağır olmasa da ona görə SSH hələ ki saxlayıram. Deməli, aydın aldı da telnet konfigurasiya elədik. Sonra nələr var idi bugünkü dərsdə? Ping, Trace, telnet. Məncə bugünkü dərsdə çox dərinə getməyək. Keçək bura. İndi böyle bir şey ile ping elədik də hər ikisi arasında getdi, telnet də elədik. İndi dedik, routerin konfigurasiyasını biz əgər save eləməsək, router söndürüb yandıran kimi hər şey silinəcək. Hər şeyin silinməməsi üçün belə bir komanda var. Copy, running config, startup config. Running config RAM-dır, startup config MV RAM-dır. Bu, yəni silinməyən RAM-dır, bu isə silinən RAM-dır. Mən deyirəm ki, silinən RAM-ı silinməyən RAM-a konfigurasiya elə. Enter vurdum. Və router save elədi yaddaşında saxladı onu. İki dəfə enter soruşdu ki, adı belə olsun, hə dedim, ok. İndi mən router söndürüb yandırsam da, reload eləyirəm. Router söndürüb yansa belə, konfigurasiyalar üstündə qalacaq. Router söndürüb reloaddır. Hə, reload yazsan və prezaburska gedir də router. Və exit yazsınız. Exit sadəcə çıxırsan routerin içərisindən, ama söndürmək üçün reload yazmalısan. Sonra router gəldi. Enable yazıram, password istəyir, password Cisco, configure terminal. Ha, bir də konsola da password koymaq olar. Qısım, biz buraya girəndə password istəmədi. Enable kimi, yani bu moda keçənə kimi user executive moda keçməyə password istəmədi bizdən. Biz orada password qoya bilərik ki, konsola qoşulanda da password istəsin bizdən. Onun üçün belə komanda var. Line console 0. Buna da password veririk. Password yine Cisco verirəm. Mən siz istədiyinizi verərsiniz də. Password Cisco və login komandasını yazırıq. İndi yenə çıxım buradan. Exit, exit, exit. Aha, çıxdım. İndi enter buradan məndən password istəyir. Şeyə də buraxmır. User executive moda da buraxmır. Passwordu yazıram. User executive moda keçdim. Enable yazıram. Bir də password yazıram. Və ondan sonra keçdim routerin içərisinə. Əslində, konsola password koymaq biraz mənasızdır. Çünki konsol adətən, məsələn, routera sən adətən elə yerə qoyursan ki, ora sənin dostluğun olur da. Kimsə routerin yanına girə bilirsə, onu götürüb apara da bilər. Əslində, konsol parol qoymuşsa, neymişsən elə.
Ona görə kanzola çox vaxt pasport qoymurlar. Çünki məsələn ola bilər şəhərdən kanzol dəyişsən pasport gedir. Necə? Kanzol dəyişsən pasport da gedir. Necə dəyişsən? Kanzol kabellər. Yox, kanzol deyəndə porta pasport qoyursan. Porta nə qoşursan qoş, o pasport istəyəcək sənə. Məncə bu qədər kifayətdir. Zadanya bunları öyrənin komandaları öz işləyində. Zadanya budur ki, mən burada nə elədim? Telnet elədim buradan, bura. Ping elədim. Onları siz evdə eləyin, alınsın sizdə. Zadanya o olsun. Bir də bəyələri F-0-0 yazdı. 2 dənə F-0-0 yazdı. Niyə məhz birini yəni, öbürü rütbə? Yox, F-0-0 deyil. Bura F-0-0-dır, bu tərəf F-0-1-dir. Bu tərəf şeydir, bu tərəf şeydir. Orada da var, değil mi? Bir portum, da elə bir. Necə bax, mən bunu konfigurasiya elədim da. Bura F00-dır, bu tərəfsə F01-dir. Bunu da konfigurasiya elə bilərəm. Ha, router-dan açdım, məsələn. Başqa, running config eləyəndə baxın burada nə göstərir. Fast DNS 00 komanda verilib, lap description yazılıb və s. Fast DNS 01 heç nə yazılmıyor. Onda indi gələn dərsdə biz istifadə edəcəyik onlardan nə varsa yazarıq ora. Gələn dəfə hazırlaşmağa bunlar olsun elə. Bu dərsə hazırlaşın və telnet eləməyə cəhd edin. Rutera konzola pasport qoyun. Yəni burada nələr eləmişik. Həmin komandalar yaddaşda qalsın. Gələn dərs davam edəcəyik qaldığımız yerdən.